seçkin məntəqəsi həbsxananın daxilində yaradılmışdı. Və getdi orada dedilər tutaq ki 5-ci namizədə, nə bilim, 7-ci namizədə səs verəcəksən. Seçki başlayandan sonra tapşırılırdı ki bir qələbəlilik yaradılsın, növbəlilik və orada bir çəkiliş gedirdi ki insanlar hətta həbsxanada belə seçkiyə səs vermək üçün can atırdı. Azərbaycanda bir əskər və ya bir məhbus necə səs verir? Qapalı müəssisələrdə, həbsxanalarda və orduda səs vermə necə təşkil olunur? Gəlin qanuni doğruda bu suala cavab axtaraq. Bundan əvvəlki seçkilər, 2020-ci ilin parlament seçkiləri zamanı Bakıda 2 saylı cəza çəkmə müəssisəsində məhbus olan müxalifət fəalı Aqil Məhərrəm öz müşahidələrinə əsasən danışır ki, rəhbərlik üçün səs vermə günü məhbusun kimə səs verəcəyindən daha çox onu məcburi səs vermə məntəqəsinə aparmaq önəmli idi. Getməyəni cəza gözləyirdi. Deyir, bu məcburiyyətdə istisna bircə siyasi fəaliyyətinə görə həbs olunanlara edilirdi. Amma Hələ bildirdim ki, mən bəs qatılmayacam. Dedilər, qatılmayasınız, amma hərənin adına yazılan oradan əsə bir kağız var. Siz gəlib qol çəkib ondan imtina edirsiniz ki, mən seçkiyə qatılım. Yəni, onu belə planlı şəkildə edirdilər ki, yenə də sən əsas orada kameraya düşürsən ki, məntəqəyə daxil olursan, o kim nə bilir ki, o kənardan sən seçkiyə səs verməyə gedirsən, yoxsa imtina eləməyə gedirsən. Hətta onu belə kütləvilik yaratmaq üçün gedib ancaq səs vermə yerində imtina eləmək formasına salmışdılar. Əsas məsələ seçkidə kütləviliyi təmin eləmək, hətta həbsxanada belə insanlar seçkiyə maraq göstərir görüntüsü yaratmaq. Seçki qutusundan kimin çıxacağı isə çox da onları maraqlandırmırdı. Çünki bunu əgər həbsxanadan kənarda rahat şəkildə edə bilirlərsə, həbsxanada eləmək isə bunu daha rahatdır deyə o hissəsinə çox da qarışmırdılar. Aqil Məhərrəm deyir ki, sözü gedən kağıza imza atmaq üçün getdiyi seçki məntəqəsi elə cəza çəkmə müəssisəsində yaradılan məntəqə idi. Səs verməni keçirənlər, seçki komissiyalarının üzvləri isə elə müəssisə işçiləri idi. Sadəcə rəsmi geyim formalarını dəyişmişdilər. Bu dəfə mülki geyimdə idilər. AXCP fəalı məntəqədə beynəlxalq müşahidəçilər də görmədiyini deyir. İstər ATƏT-in Azərbaycanla bağlı bundan öncəki seçki hesabatlarında, istərsə də Avropa Şurası Venesiya Komissiyasının seçki tövsiyələrində xüsusi vurğulanır ki, qapalı müəssisələrdə seçki məntəqələri yaradılmamalıdır. Məsələn, hərbçilər sıravi sakinlərlə bir yerdə səs verməlidirlər, məhbuslar üçün seçki məntəqəsi cəza çəkmə müəssisəsindən kənarda yaradılmalıdır. Seçkini keçirənlərin, komissiya üzvlərinin, hərbçi və ya həbsxana işçilərinin olmasına isə tövsiyələrdə ümumiyyətlə icazə verilmir. Azərbaycanın seçki məcəlləsinə görə də, məsələn, hərbçilər qapalı müəssisədə yaradılmış deyilməz, ümumi seçki məntəqələrində səs verməlidirlər. İstisna yalnız o zamandır ki, hərbi qulluqçuların ümumi seçki məntəqələrinə ictimai nəqliyyatla çatdırılması üçün 1 saatdan çox vaxt lazım olsun və hərbi qulluqçuların ümumi sayı 50-dən artıq olsun. Bu zaman müstəsna hal kimi hərbi hissələrdə seçki məntəqələri yaradılır. Amma Avropa Şurası Venesiya Komissiyası da hələ 2008-ci ildə öz tövsiyələrində qeyd edirdi ki, qanundakı bu imkandan müstəsna hallarda deyil, ümumi qayda kimi istifadə olunur. Seçki məntəqələri bir qayda olaraq hərbi hissələrdə yaradılır. Bu məntəqələrin yaradılmasında, seçki işçilərinin təyin olunmasında pozuntular baş verir. Seçki eksperti, özü də hərbi xidmətdə ikən səs vermədə iştirak etmiş Məmməd Məmmədzadə də deyir ki, illərdir bu mənzərə dəyişmir. Seçki məntəqələri əsasən hərbi hissələrdə yaradılır, komandir də seçki komissiyasının üzvü olur. Əskərə də əksər hallarda kimə səs verməli olduğu deyilir. Məmməd Məmmədzadə deyir ki, bəzən bir seçki dairəsi üzrə yerləşən hərbi hissələrdən bu şəkildə toplanan səslər, xüsusən də parlament seçkilərində bir namizədin qələbəsi üçün bəs eləyir. Məsələn, 2020-ci il seçkilərində hətta 1600 səslə millət vəkili seçilən namizəd var idi. 3 hərbi hissə yerləşirsə, təxminən 6000 bu seçici deməkdir. Yəni, təsəvvür edin, 2 komandir oturub, 2-3 komandir istənilən
namizədi parlament seçkilərində seçməyə qadirdir. Yəni bu artıq seçki dairəsində seçicilərin siyasi iradəsinə təsir imkanlardır. Yəni 40% sizin, 30% sizin seçki nəticələrinə təsir etmə imkanınız var. Bu da bu çox böyük rəqəmdir və artıq seçki nəticələrinə sizin hərbi tərəfdən də belə deyək də təsir etmə imkanı seçkilərin hardasa burada da gerçəklik və ya ədalətlilik prinsipini, azad, ədalətli, şəffaf seçkilər prinsipinin pozulması deməkdir. Azərbaycanda seçki pozuntuları ilə bağlı qərarların birində Avropa İnsan Hüquqları Məhkəməsi də ATƏT-in seçkini müşahidə missiyasının yekun hesabatını rəhbər tutaraq yazır ki, hərbi hissələrdə seçki məntəqələri zəruri, müstəsna hallar olmadıqda yaradılıb. Seçki orqanları hərbi hissələrdə səsvermənin təşkili və keçirilməsi üçün məsuliyyəti Müdafiə Nazirliyinə həvalə etdiyi üçün həmin məntəqələrdə seçki prosedurları şəffaf olmayıb. Statistik olaraq həmin xüsusi seçki məntəqələrində seçici fəallığı və səsvermə qaydası adi seçki məntəqələrindəkindən ciddi şəkildə fərqlənir. Həm seçici fəallığı, həm də qalib gələn namizədə verilən səslərin sayı xeyli yüksəkdir. Bu rəqəmlər ciddi şəkildə onu göstərir ki, həmin seçki məntəqələrində seçki prosesi seçicilərin öz fikirlərini ifadə etmələri azad olmaya bilərdi. Müxalif düşərgə isə iddia edir ki, hələ paytaxtdakı hərbi hissələrdə səsvermə prosesi görüntü naminə olsa da təşkil olunur. Əksər bölgələrdə hətta prosesin özü belə yoxdur. Sadəcə nəticələrə dair hazır protokollar var. Adının çəkilməsini istəməyən müsahibim də 2020-ci il parlament seçkilərində Beyləqan rayonu ərazisindəki hərbi hissələrin birində xidmətdə olub. Bu seçkilər vaxtı yəni heç hiss olunmadı ki, hərbi hissədə yəni seçkilər baş verir. Sənəd yığımı və hər hansı bir bildiriş olmadı. Olduğum ərazidə Beyləqan Füzuli ərazisi idi. Hərbi hissədə ümumiyyətlə əsgər heyəti baş verən seçkidə iştirak eləmədi. Yəni, hərbi hissədə ümumiyyətlə bununla bağlı hər hansı bir söhbət, hər hansı bir... Ümumiyyətlə, seçki abu havası hərbi hissədə yox idi. Korpus rəhbərliyindən də gəlib maraqlanan olmadı ki, yəni, siz seçkidə iştirak etmişsiniz, etməmişsiniz, etməmişsiniz, niyə etməmişsiniz? Yəni, bu sualları heç verənlər də olmadı. 2020-ci il parlament seçkilərinin ardınca iradlara, pozuntu iddialarına cavabında Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov bildirmişdi ki, hərbi hissələrdə səsvermə prosesi digər seçki məntəqələrində olduğu kimidir. Səsvermə açıq və şəffaf keçirilir. İddialara növbəti 2024-cü il seçkisində qapalı müəssisələrdə səsverməyə dair beynəlxalq tövsiyələrə nə dərəcədə əməl olunacağı ilə bağlı suallarımıza nə Müdafiə Nazirliyi, nə də Ədliyyə Nazirliyi nəzdində penitensiar xidmətdən cavab ala bildim. Hakimiyyət yönlü deputat Fazil Mustafa da düşünür ki, qapalı müəssisələrdə seçki pozuntuları ilə bağlı iddialar əsassızdır. Sözü gedən seçki məntəqələri də müşahidəçilərin üzünə açıqdır. İstənilən namizəd müşahidəçisini məntəqəyə yollaya bilər. Ola bilsin ki, müəyyən xüsusi müəssisələr var ki, orada hansısa şəkildə biraz hərəkət məhdudluğu nəzərdə tutula bilər. Amma bu xüsusilə təhlükəli residivist cinayətkarlarla bağlı məsələdir. Amma ümumi demək qayda budur ki, istənilən qapalı cəza çəkmə yerində və hərbi hissələrdə bu məsələdə hansısa bir maneçilik yoxdur. Venesiya Komissiyasının da rəyində belə göstərilə bilər tövsiyələrində. Amma faktik olaraq hansısa bir əsgərlərin döyüş bölgəsində dislokasiya yerinin dəyişməsi təhlükəsizlik baxımından problem yarada bilir. Eyni zamanda həbsxanada olan şəxslərin oradan ayrılaraq konkret dairələrə gəlməsi, orada səs verməsi yenə də təhlükəsizlik baxımından rahatsız edici amillərdir. Bunları nəzərə alaraq qanunvericilik məhz onların olduqları yerdə səs verməyi məqsədə uyğun sahibdir. Seçki məcəlləsinə görə seçicinin seçiminə təsir göstərməyə çalışan seçki komissiyasının üzvü İşindən kənarlaşdırılmalı, təsirə məruz qalan seçicidən bülleten alınmalı, etibarsız sayılmalıdır. Səs verməyə təsir eləyən şəxslər həm də inzibati və cinayət məsuliyyətinə cəlb olunmalıdır.
Seçki eksperti Məhməd Məhmədzadə deyir ki, hökumət nə qədər inkar etsə də, reallıq odur ki, bundan öncəki seçkilərdə qapalı müəssisələrə müstəqil və beynəlxalq müşahidəçilər demək olar ki, buraxılmayıb. Əksər pozuntular faktlaşdırılmayıb. Əslində necə olmalıdır? Yəni, açıq, ümumi seçki məntəqələrində yaradılan şəraitlə qapalı seçki məntəqələrində yaradılan şərait eyni olmalıdır. Müstəqil seçki müşahidəçilərinin və yaxud ümumiyyətlə namizədlərin, digər müşahidəçilərinin heç bir bürokratik əngəl olmadan giriş və çıxışları rahat olmalıdır. O gerçək seçki prinsiplərinin əsasları var, azad, ədalətli və şəffaf seçkilər. Bax, şəffaflıq məsələsi burada pozulub. Şəffaflıq məsələsi deyəndə, yəni seçki günü, seçki nəticələrin protokolların əldə olunmasında bax, bizim onlara çıxış imkanlarımız yoxdur qapalı məkanlarda. Nə istər seçicilər nəticələrini dəqiq öyrənə bilmirlər isə, müşahidəçilər isə müxtəlif tərəflər, seçki iştirakı müxtəlif tərəfləri seçki günü belə seçki nəticələri ilə bağlı o əl çatımlılıq bu ərazilərdə yoxdur. Azərbaycanda növbəti seçki 2024-cü il fevralın 7-sinə təyin olunub. Növbədən kənar prezident seçkisi səs verməyə 2 ay qalmış elan olunub. Hələ ki, nə Müdafiə Nazirliyi, nə də Ədliyyə Nazirliyi sözü gedən qapalı müəssisələrdə seçkinin təşkili ilə bağlı hər hansı yeniliklərin tətbiq olunacağından xəbər verib. Azərbaycanda cəza çəkmə müəssisələrində 22 mindən çox məhbus var. Hərbçilərin sayına dair isə rəsmi rəqəm açıqlanmasa da, ölkə başçısı çıxışlarında ölkənin 100 minlik ordusunun olduğunu deyib. Bu qədər. Sağ olun.